Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma hoş geldiniz. Mən Seva. Bugün görüşdüyümüzdə biz bir-bir dəyəri binatkami, yəni vasitəsiz və vasitəli nitqi öyrənəcəyik. Bugün biz öyrənəcəyik metki, tko və o hissəciklərini, hansılardan ki biz bir-bir və iri binatkami zamanında istifadə edirik, yəni vasitəsiz və vasitəli nitq zamanı istifadə edirik. Deməli, başqa bir insanın sözünü değiştirmeden söz ve söz dediğimiz zaman, eğer başka bir insanın sözünü değiştirmişse ve o ne terdiyse söz ve söz değilse, buna bir de bir natkami deyirlər, yani vasitəsiz nitq. Ama başka birinin dediği sözün değişmiş formasını biz deyirsek, buna artık iri bir natkami, yani vasitəli nitq deyirlər. Eğer başka bir insanın sözünü biz değiştirmeden tam söz ve söz değilse, yani bir de bir natkami'den istifade edirse, bu zaman biz metki, tko ve o hissedicilerini istifade edirik. Metki, tko, o. Önce başlayalım metki. Bundan ne zaman istifade edirik? Metki'den biz istifade edirik ne zaman ki birinci şəxs öz dediği sözü tekrarlayır veya öz dediği sözü dəqiqləşdirir ki, mən belə demişdim bunu, mən belə dedim bunu. Ve metkiden istifadə edir. Öz dediği sözü tekrarladığı zaman veya öz dediği sözü dəqiqləşdirdiği zaman, öz dediği bir şeyi bir daha söylediği zaman metkiden istifadə edir. Tko. Tko'dan istifadə edirik ne zaman ki birinci şəxsin dediği bir şeydir, bir sözü deyirik ve bu şəxsin dediği sözü ikinci şəxs, üçüncü şəxsə deməlidir. Deməli, tko'dan istifadə edirik. Ne zaman ki birinci şəxs bir şey deyir və sonda tko istifadə edir. Bunu ne zaman istifadə edir? Bu demək ki, birinci şəxsin dediği sözü ikinci şəxs, üçüncü şəxsə deməlidir. Məsələn, mən bir şey dedim və sonda tko işlətdim. Bu deməkdir ki, mən ikinci şəxsə deyirəm ki, yəni bunu üçüncü şəxsə söylə. Birinci şəxsin dediyini ikinci şəxs, üçüncü şəxsə söyləyəcəkdir. Bu zaman biz cümlənin sonunda tko-dan istifadə edirik. Tko hissəciyini biz ikinci şəxsin artıq dediyi bir sözə, artıq dediyi bir cümləyə heç vaxt birləşdirmirik. Xeyr, əgər ikinci şəxs bu şeyi artıq öncədən deyibdirsə, artıq söyləyibdirsə, buna biz tko artırmırıq, buna o artırırıq. İndi gəlin o-ya keçək, o-dan nə zaman istifadə edirik? O hissəciyinlə biz istifadə edirik, nə zaman ki üçüncü şəxsin dediyi sözü təkrar edirik. Üçüncü şəxsin dediyi sözü təkrar etdiyimiz zaman biz o-dan istifadə edirik. Deməli, metkidən istifadə edirik nə zaman ki birinci şəxs öz dediyi şeyi bir daha təkrarlayır və ya dəqiqləşdirir ki, mən bunu belə dedim, mən belə dedim və metkidən istifadə edir sonunda. Tko-dan birinci şəxs istifadə edir nə zaman ki birinci şəxsin dediyi şeyi ikinci şəxs, üçüncü şəxsə deməlidir və o zaman cümləni deyir və sonunda tko işlədir. Bu demək ki, yəni dinləyən şəxs, ikinci şəxs bu cümləni üçüncü şəxsə söyləməlidir. İkinci şəxs artıq bir şeyi deyibdirsə və bu bitibdirsə, biz ikinci şəxsin artıq keçmişdə dediyi bir şeyi təkrar eləyiriksə, ikinci şəxsin o işlədirik sonunda. Və o-dan bir daha üçüncü şəxsin dediyi cümləni təkrar etdiyimiz zaman biz sonunda o işlədirik və bu deməkdir ki, bu cümləni üçüncü bir şəxs deyibdir. Yəni, mənim sözüm deyil, bu mənim dediyim bir şey deyil, bunu üçüncü şəxs deyibdir. Da yazılış formaları nətərdir? Metki və tko sözdən tire ilə, yəni xətlə, defislə ayrılır. Metki və tko, amma o sözə birləşir, sözə yapışır. Deməli, metki və tkonu cümlənin sonunda dediyimiz zaman tire qoyuruq və metki ya da tko yazırıq, baxırıq hansı cümlədə söhbət gedir. O isə bu birbaşa sözə birləşir, sözdən ayrı yazılmır. Məsələn, metkiyə cümlə deyək, xummuq cərəki qidə metki. Xummuq cərə, qiq edəməd ki, xummuq cərə, sənə ki yazdım, qiq edəməd ki, aldım dedim. Yəni, bu yazıb da öncədən və deyibdir ki, mən aldım, sənin üçün nə isə aldım, qiq edə sənin üçün aldım deməkdir nə isə. Və indi təkrar edir, xummuq cərə, mən ki sənə yazdım, deyir, xummuq cərə, mən ki sənə yazdım, qiq edəməd ki, aldım dedim. Bu yazıbdır, qiq idə yazıbdır. İndi həmən öz dediyi şeyi təkrar edir. Onun üçün metkidən istifadə elədir. Gördünüz ki, metki cümlədən defislə, tire ilə ayrılıbdır. Ya da gelo debi metki daurek emas. Gelo debi metki, gelo debi səni gözləyirəm deməkdir. Da sonda nə deyir? Daurek emas. Yəni ona zəng elədim. Deməli, birinci şəxs kiməsə zəng eləyibdir. Daurek, çünki keçmiş zamanda deyib və keçmiş zamanda deyir və özünə deyibdir ki, gelo debi, yəni sən gözləyirəm. İndi həmən öz dediyi şeyi təkrar eləyir, öz dediyi sözü təkrar eləyir, deyir ki, gelo debi metki daurek emas, yəni ona zəng elədim və dedim səni gözləyirəm. Onun üçün gelo debidən sonra metkidən istifadə edir, çünki öz dediyi sözü bir daha təkrar eləyir.
Koya cümle deyək məsələn. Nino Sudhari Pepiya Gecahistko. Görün nə deyir? Nino Sudhari. Mən sənə deyirəm. Birinci şəxsəm, ikinci şəxsə deyirəm. Deyirəm ki, Nino Sudhari. Yəni Nino'ya söylə. Pepiya Gecahistko. Nənən səni çağırır de. Gördüyünüz gibi sonunda tko işlettim. Çünkü birinci şəxs ikinci şəxsə deyir sözü ve bu sözü ikinci şəxs üçüncü şəxsə söyləməlidir. Mən birinci şəxsəm, sənə söyləyirəm, sən ikinci şəxsən, sən isə bu sözü sənin üçün söyləmirəm bunu, sən bunu üçüncü şəxsə söyləməlisən. Zaten başta deyirəm, Nino Sudhari, Nino'ya söylə, üçüncü şəxsi deyirəm zaten. Nino Sudhari, Bebiya Gecahistko, nənən səni çağırır. Ve gördüğünüz kimi tko bu da defislə ayrılıbdır sözdən. Ya da Eters Utkari Nutsa Malemovatko. Eter sutkari, etere söyle deyir. Nutsa malemova, nutsa tezlikle gelecektir deyir. Gördüğünüz gibi burada gene mən birinci şəxs sözü sənə söylüyorum. İkinci şəxsə ve sen bu sözü üçüncü şəxsə söyləməlisən. Eter sutkari, nutsa malemovatko. Etere söyle, nutsa tez gelecek, tezlikle gelecektir. Deməli, indi gəlin daha çox cümleler oxuyaq buna ait ve tərcümə eləyək cümlelerimizi. Tamar yambukta ara perigamovao. Tamar yambukta ara perigamovao. Tamar deyirdi ki, heç bir şey olmayacak, heç bir şey baş vermeyecek, çıkmayacak, yani ele gelmeyecek. Gördüğünüz gibi sonunda o var, çünkü üçüncü şəxsin dediği sözü tekrar edirik. Nino Kutkov da, Damit Ereto, Nino bizden xahiş edirdi, mənim için yazın, Damit Eret, mənim için yazın. Sonunda o deyir, çünkü Nino'nun sözünü tekrar ediyor bu. Nino Kutkov da, Damit Ereto. Geub nebodit, isini sandu adamiyane bir arayan metki. Geub nebodit, size deyirdim, isini sandu adamiyane bir arayan metki. Onlar güvenilir insanlardılar. Bu insan bunu daha önceden söyledi ki, onlar güvenilir insandılar birinci şey. İndi öz dediğini bir daha tekrar edilir, onun için sonunda metkiden istifade edilir. Geub nebodit, isini sandu adamiyane bir arayan metki. Şez Megobar Sutkari Üniversiteden moditko. Şems Megobar Sutkari dostuna söyle, Universitetsan Moditko, universitetin yanına geldi. Bunu birinci şahs, ikinci şahsa söylüyor ve ikinci şahs bu sözü üçüncü şahsa söylemeli. Onun için sonunda tko ile bitirdik cümleni. Nanas Utkari Hual Modiantko. Nanas Utkari Hual Modiantko. Nana'ya söyle, sabah gelirlerdi. Gene ikinci şahs, üçüncü şahsa söylemeli bu sözü. Gavi pikre, gidem argi veravin damina hametki. Gavi pikre, gidem argi veravin damina hametki. Düşündüm, ne yaxşı ki, heç kim məni görmədi. Veravin daminaxa, heç kim məni görmədi, dedim. Öz sözünü tekrar edir. Ek ambobda xual movalo. Ek ambobda xual movalo. Ek deyirdi, sabah gələcəm. Üçüncü şəxsin sözünü tekrar edirəm və onun üçün o işlətdim sonunda. Van bobdi kamutstas ver çava barev metki. Van bobdi kamutstas ver çava barev metki. Deyirdim, imtihanı keçə bilməyəcəm. Öz sözünü tekrar edir. Levan Madareka ver movalo. Levan zəng elədi, ver movalo, gələ bilməyəcəm, dedi. Sonunda o deyirəm. Utkari şentviz arts homitkons da arts aratko. Utkari şentviz arts homitkons arts aratko. Ona söylə sənin üçün nə hə deməmişəm, nə də yox. Bunu ikinci şəxs, üçüncü şəxsə söyləməlidir. Sözün üçün sonunda tko var. Şegveşində utko kalakşi ardavik argot metki. Şegveşində utko kalakşi ardavik argot metki. Korktuk harici şehirde, yani tanınmayan şehirde itmeyek diye, yani öz sözünü tekrar ediyor. Şes mezobel sutkari arda gavitskodes valigavskada sahtelitko. Şes mezobel sutkari arda gavitskodes valigavskada sahtelitko. Konşuna söyle yadından çıkmasın, borcum var ödenesi de. Birinci şahs ikinci şahsa söylüyor ve ikinci şahs üçüncü şahsa denerdi. Onun için sonunda tko var. Hom geub nebodi autsilebla tagirek avmetki. Hom geub nebodi autsilebla tagirek avmetki. Sana ki söyleyirdim, mütləq zəng edəcəm deyirdim. Birinci şəxs o sözünü tekrar edir. Çvəz megobas mivtsəret sopelşi gelo debit metki. Çvəz megobas mivtsəret sopelşi gelo debit metki. Dostumuza yazdıq, kənddə səni gözləyirik, dedik. Şen mitxari ketevanis qarda ve qaravis uxedavo. Şen mitxari ketevanis qarda ve qaravis uxedavo. Bu sözü artık ikinci şəxs söyləyirdi. Çünki nə deyir? Deyir, şen mitxari, sən mənə dedin ki, ketevanis qarda ve qaravis uxedavo. Ketevandan başqa heç kimi görə bilmirəm. Bunu ikinci şəxs daha önceden söyləyirdi. Onun için ikinci şəxsin önceden söylənmiş sözünü tekrar elədiyimiz zaman da gene o işlədirik sonda. Mananam mitxara xual korçilşi mivdivaro. Mananam mitxara xual korçilşi mivdivaro. Manana dedi, sabah toya gedirəm. Üçüncü şəxsin sözüdür.
Givim da gvirekas sağamız çemtan gelodebito. Givim da gvirekas sağamız çemtan gelodebito. Givi zeng etti, akşam bize gözləyirik dedi. Yani sizi akşam bize gözləyirik. Üçüncü şəxsin sözünü təkrar edirik. Oyunun sonunda o işlətdik. Bəli dostlar, bugünlük bu qədər. Deməli, bugün biz metki, tko və o hissəciklərini öyrəndik. Öyrəndik bunlardan nə zaman istifadə edirik və buna aid cümlələr oxuduq. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar. Hər birinizə uğurlar arzu edirəm. YouTube kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Gələn videolarda görüşənə dək sağ olun, salamat qalın. Qarqar.